60-cı illərin Bakısı və musiqisi. Bu dövr mahnı lirikasında onun mövzularından tutmuş obrazlarına, ifadə vasitələrinə qədər böyük dəyişikliklərə səbəb oldu. Həmin illərdə yazılmış mahnıların əksəriyyəti artıq insan münasibətlərinin mənası barədə düşünməyə çağırır. Məhəbbət, dostluq, sədaqət haqqında yazılmış mahnılar yüksək estetik dəyər kəsb etməyə başlayırdı. 50-ci illərin sonu 60-cı illərin əvvəlində Xruşov mülayimləşməsinin təsiri ilə incəsənətdə, ədəbiyyatda gedən dəyişikliklər bütün SSR-də olduğu kimi Azərbaycanda da estrada musiqisinin inkişafına böyük təkan verdi. Bəşəriyyətin kosmik eraya qədəm qoyduğu bir zamanda, insanların intellektual səviyyəsinin yüksəldiyi bir dövrdə bütün incəsənət sahələri kimi musiqi də onun bir parçası olan mahnı janrı da müasirliyi, müasir düşüncəni və zövqə əks etdirən daha ifadəli vasitələr axtarışına çıxmışdı. Dövrün tələblərinə cavab verən yeni musiqilərin, mahnıların yaranması üçünsə yeni ifaçılara, yeni musiqi kollektivlərinə ehtiyac vardı. Azərbaycan musiqisinin bu sarıdan bəxti gətirmişdi. Respublikamızda həmin illərdə həm klassik, həm xalq, həm də caz musiqisi sahəsində kifayət qədər püxtələşmiş musiqiçilər, ifaçılar, vokalçılar vardı. Və Azərbaycan estradasının, yeni Azərbaycan estradasının simasını da onlar müəyyən edəcəkdi. Həmin illərdə Üzeyir Hacıbəyevdən sonra gələn bəstəkarlar nəslinin Qara Qarayev, Fikrət Əmirov, Səid Rüstəmov, Cahangir Cahangirov, Niyazi, Rauf Hacıyev, Tofiq Quliyev və başqalarının yaradıcılıq axtarışları ilə musiqimizdə mahnı janrı inkişaf edirdi. Azərbaycan xalq musiqisi ənənələrindən, klassik və caz musiqisindən qidalanaraq yaradılmış mahnılar Azərbaycan mədəniyyətinin bir parçası olmaqla musiqimizə yeni ruh, yeni nəfəs gətirirdi. Bu yeni ruhu, yeni nəfəsi olduğu kimi tamaşaçılara çatdıracaq yeni musiqi kollektivinin yaradılmasına ilk cəhdi 50-ci illərin ortalarında Tofiq Əhmədov etdi. Rusiyanın adlı-sanlı estrada-caz kollektivləri olan Aleksandr Sfasmanın və Eddie Rosnerin estrada-caz orkestrlərində kifayət qədər təcrübə toplamış Tofiq Əhmədov öz ətrafına instrumental musiqi ilə məşğul olan istedadlı və bacarıqlı peşəkarları toplayaraq 1956-cı ildə ilk estrada kvintetini, 1957-ci ildə isə Biz Bakıdanıq adlı ilk estrada ansamblını yaratdı. Bu ansambla vokalçı kimi caz ifaçıları ilə bərabər Gülağa Məmmədov, Şövkət Ələkbərova kimi klassik xalq mahnıları ifaçıları da cəlb olunmuşdu. Həbibi atı, dəhtil anası, Həbibi atı, kəsli xavatır yanama, məhəl əliyyə, kəsli xavatır yanama, məhəl əliyyə. Onu da deyim ki, estrada ansamblının bütün çıxışları yeni açılmış Bakı televiziyası vasitəsilə canlı yayımlanırdı və yalnız nadir ifalar kino lentinə köçürülürdü. Yeri gəlmişkən, o illərdə kino lentinə köçürülmüş bir maraqlı çıxış da var. 1956-cı ildə böyük türk şairi Nazim Hikmət Bakı televiziyasının qonağı olmuşdu və orada öz şeirlərini oxumuşdu. Bu şiirler, okuyacağım şiirler benim. Bu sizin Azerbaycan dergisinin 9. sayısında çıkmış. Bak şimdi göstereyim size. Alın bakalım bu dergiyi de okuyun. İçinde çok güzel şiirler var. Benimkiler bir güzelleştiren, tercüme eden bizim şey Resulzade, Resul Rıza. Fevkalade tercüme etmiş. Çok da sevdiğim bir şair zaten. Azerbaycan dili de malum ya dünyanın en güzel dillerinden biri. En kötü şiir bile sizin dilde gayet güzel olur. Tofiq Əhmədovun yaratdığı ansamblin üzvlərinə gəldikdə isə onların, bu musiqiçilərin əksəriyyəti caz ifaçıları idi və onların formalaşmasında 40-cı illərin əvvəlində böyük bəstəkarlarımız Niyazi və Tofiq Quliyevin yaratdığı Azərbaycan dövlət cazının böyük rolu olmuşdu. ...1955-ci ildə Rauf Hacıyev Azərbaycan dövlət cazının bazasında Azərbaycan dövlət estrada orkestrini yaratdı.
Və bu kollektiv 60-cı illərdə artıq bütün SSR-də tanınan nüfuzlu kollektivlərdən biri idi. Elə Tofiq Əhmədovun özü də peşəkar musiqiçi kimi ilk dəfə bu kollektivdə səhnəyə çıxmışdı. Altmışıncı illərin əvvəlində Azərbaycan estradasında milli musiqi ladları ilə caz ritmlərinin sintezindən yaranmış dinamik musiqi kompozisiyaları və məhnuları geniş yayılmağa başlamışdı. O illərin şəhər həyatının artan ritminin estrada mahnılarına hopması, on illiklərlə musiqimizdə əsas rol oynayan mülayim, sakit lirikanı arxa plana keçirməyə başlamışdı. 1961-ci ildə Tofiq Əhmədova Biz Bakıdanıq estrada ansamblının əsasında daha böyük və peşəkar bir kollektiv, Radio və Televiziya Verilişləri Komitəsinin estrada orkestrini yaratmaq təklif olundu. Asəf Zeynallı adına musiqi texnikumundan, Üzeyir Acıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasından dəvət olunmuş tələbələr və məzunlar sayəsində mükəmməl bir kollektiv yaradıldı. Yeri gəlmişkən bu tələbələr sırasında gələcəyin böyük bəstəkar piyanoçusu gənc Vaqif Mustafazadə də vardı. Əslində kadr məsələsi problem deyildi. Ən böyük qarşıya çıxan çətinlik repertuar məsələsi idi. Tofiq Əhmədov orkestrin bədii rəhbəri kimi bu məqama çox xüsusi diqqət yetirirdi və Qara Qarayev, Fikrət Əmirov, Rauf Hacıyev kimi görkəmli bəstəkarlara məhz estrada orkestri üçün əsərlər yazmağı sifariş verirdi. Böyük bəstəkarımız Fikrət Əmirovun rəqs qravürləri, üç miniatür və başqa əsərləri də elə bu zaman yazılmışdı. Tofiq Əhmədov özü də cazın müəyyən dairələrdə kifayət qədər qəbul edilməməsinə baxmayaraq, milli musiqi ahənglərindən, ladlardan istifadə etməklə caz əsərləri yazır, xalq mahnılarını və digər bəstəkarların yaratdığı əsərləri aranjuman edir, onların üzərində işləyərək orkestr üçün fantaziyalar yaradırdı. 60-cı illərdə Estrada Simfonik Orkestrinə Rauf Atakişiyev və Lütfiyar İmanov kimi opera müğənnilərinin orkestrlə əməkdaşlığa cəlb edilməsi Azərbaycan estrada sənətinin bədii səviyyəsinin yüksəlməsinə böyük təsir göstərdi. Eyni zamanda Müslüm Maqamayev, Anatollu Qəniyev, Oktay Ağayev, Flora Kərimova, İdris Mehdiyev, Zeynəb Xanlarova kimi ifaçıların bu kollektivdə çıxışı estrada sənətinin inkişafında və yeni nəsil peşəkar estrada müğənnilərinin yetişməsində böyük rol oynadı. Dağlar qızı Reyhan, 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 parlaq damlduzu Reyhan, Reyhan. Tamaşaçılarımızda belə təəssürat yaranmasın ki, Estrada Simfonik Orkestri o illərdə Azərbaycan estradasını təmsil edən yeganə kollektiv olub. Xeyr, belə deyil. Daimi tamaşaçılarımız xatırlayır ki, biz həmin illərdə yaradılmış və uğurla fəaliyyət göstərən Qaya ansamblı Rəşid Behbudovun mahnı teatrı haqqında söhbət açmışıq. Həmin illərdə yaradılmış və Azərbaycan estradasının yaranmasında, inkişafında misilsiz xidmətlər göstərmiş bir qrup da var, bir musiqi kollektivi var ki, onun adını burada mütləq qeyd etmək lazımdır. Bəli, bu Dan Ulduzu Kamera İnstrumental Ansamblı idi. 1966-cı ildə görkəmli musiqiçi, əməkdar incəsənət xadimi Gülarə Əliyeva tərəfindən yaradılmış bu ansamblda Azərbaycan xalq çalğı alətləri ilə bərabər Avropa musiqi alətlərinin olması Azərbaycan musiqisində fərqli səs, fərqli ahəng yaradırdı. Bu ansamblın ifalarında instrumental müşayiət əsas rol oynamaqla musiqi alətlərinin müxtəlifliyi, onun melodikliyini, ifadəliyini daha da artırırdı.
Dan Ulduzunun repertuarında estrada mahnılarının ön plana çıxması tamamilə qanuna uyğun görünürdü. Bu kollektivdə çıxış edən solistlərin böyük əksəriyyəti Akif İslamzadə, Flora Kərimova, Xədicə Abbasova, Yalçın Rzazadə, Hüseynağa Hadiyev, İrhamə Quliyeva kimi görkəmli ifaçılar o illərdə Azərbaycan estradasının tanınmış ulduzları idi. 1968-ci ildə Azərbaycan estrada tarixində əlamətdar bir hadisə baş verdi. Tofiq Əhmədov rəhbərlik etdiyi Estrada Simfonik Orkestri Balqarıstanın paytaxtı Sofiya şəhərində tələbələrin və gənclərin beynəlxalq festivalında laureat oldu və qızıl medal aldı. Ancaq bu, həmin ildə baş verən yeganə hadisə deyildi. 1968-ci ildə Azərbaycan estradasının yaranmasında və inkişafında böyük xidmətləri olan Tofiq Quliyevin də 50 illiyi qeyd olundu. Sənəti geniş dinləyici kütləsinin sərvətinə çevrilən əməkdar incəsənət xadimi bəstəkar Tofiq Quliyevin 50 yaşı tamam olmuşdur. Respublika Mədəniyyət Nazirinin müavini Ziyadov, sevimli yubilyarın Sovet incəsənətinin inkişafındakı görkəmli xidmətlərindən danışaraq onu təbrik etdi. Əsəri xalq artisti Niyazi sənət dostuna uzun ömür, can sağlığı dilədi. Xalq şairi Rəsul Rıza özünün və qələm dostlarının əsərlərinə musiqi nəfəsi verən bəstəkarı Respublika yazıçıları adından təbrik etdi. Tofiq Quliyev həmişə ilham aldığı doğma Azəri xalqının həyatını tərənnüm edən yeni əsərlər yazacağına söz verdi. Azərbaycan estrada musiqisindən, xüsusilə də estrada mahnılarından danışarkən, Tofiq Quliyevin bu janrda mahnı yaradıcılığı üzərində xüsusi dayanmaq lazımdır. Böyük bəstəkarın yüngül janr adlandırılan mahnını əsl sənət nümunəsi səviyyəsinə qaldırması, estrada mahnılarımızın özünə məxsus cizgilərini müəyyən etməklə sonrakı nəsil bəstəkarlar üçün bir məktəb oldu. Onun 60-80-ci, hətta 50-ci illərdə yaratdığı mahnılarla Azərbaycanda neçə-neçə nəsil Gözəl həyat sevən duyan ürəkdir. Mənim eşqim ən zərif bir çiçəkdir. Solmaz qardan, yağışdan, keçər qayadan, daşdan, solar səhvdir baxışdan. Estrada Simfonik Orkestrinin təqdimatında Tofiq Quliyevin bu mahnısına müraciət etməyimiz heç də təsadüfü deyil. Bəxtiyar, görüş, ögeyana, onu bağışlamaq olarmı? Xüsusi vəziyyət, nəsimi, bu siyahını bir qədər də uzatmaq olar. Bəstəkarı Tofiq Quliyev olan bu mahnıların hər biri filmdə səsləndirildikdən sonra müstəqil bir mahnı kimi ifaçıların repertuarında yer alır. Çünki 60-cı illərdən başlayaraq kino sənəti ilə sıx əlaqədə olan mahnı janrı artıq yeni funksiyalar əldə etməyə başlamışdı. Bu da musiqi və poeziyanın köməyi ilə filmdə sətiraltı mənaları, simvolları tamaşaçıya çatdırmaq istəyindən irəli gəlirdi. Beləliklə, birbaşa filmin süjet xətti ilə və yaxud qəhrəmanların hərəkətləri ilə bağlılığı olmayan, ancaq ekranda baş verənlərin ümumiləşmiş təzahürü olan mahnılar yaranmağa başladı.
denizden, semadan, külekten, gözlerden, dillerden, yürekten, arzudan, ümitten, dilekten, soruştum amıdan, soruştum kimsen sen, kimsen sen. O gözle görünə bilən dünyanın deyil, görünə bilməyən, bizi içərdən dalğalandıran hiss və həyəcanların, bir sözlə iç dünyamızın rəssamıdır. Bu sözləri xalq şairi Bəxtiyar Vahabzadə, bəstəkar Elzə İbrahimovanın mahnılarına qulaq asarkən deyib. Eyni sözləri həmin dövrün bəstəkarları Emin Sabitoğlu, Oktay Kazımi, Ramiz Mirişli haqqında da demək olar. Fikir vermişsinizsə, 70-80-ci illərin mahnılarına qulaq asarkən, o mahnılar insanı, onu əhatə edən aləmə, ətrafındakılara, yaxındakılara eytinasız qalmamağa sövq edir. Yəqin bu gün səhər-səhər bu bağçadan keçmişsən, soruşursan. 70-ci illərdə Azərbaycan estradasında tango ritmində ilk mahnılar yaranmağa başladı. Elzə İbrahimova bu yeniliyi estradamıza gətirən ilk bəstəkarlardan idi. Həmin illərdə Elzə İbrahimova və Flora Kərimovanın yaradıcılıq əməkdaşlığının nəticəsi olaraq estrada mahnılarımızın inciləri sayılacaq neçə-neçə nəğmələr yarandı. Bu mahnıların əksəriyyəti dünyanın mürəkkəblikləri və ziddiyyətləri ilə üzbəüz qalmış insanın daxili dünyasında baş verən parçalanmaların ifadəsi idi. Eşkimiz elə buna gəlmiş, məhəbbət qürbətə gedərmi? Bilməzdim, bilməzdim, bilməzdim. 70-80-ci illər bəstəkarlarının əksəriyyəti lirik ifadəni artırmaq məqsədi ilə estrada mahnıları ilə vokal-instrumental musiqinin sintezindən geniş istifadə edirdilər. Xüsusilə burada Emin Sabitoğlunun mahnılarını xatırlatmağa ehtiyac var. Onun mahnılarının gücü melodiyalarının qeyri-adi gözəlliyində idi. Yeri gəlmişkən, 1980-ci ildə Azərbaycan Dövlət Filarmoniyasında qeyri-adi və maraqlı bir tədbir keçirilmişdi. Filarmoniyanın keçirdiyi yeni tədbirlərdən biri də tamaşaçılar qarşısında yaradıcılıq hesabatlarıdır. Bugünlərdə burada bəstəkar Emin Sabitoğlunun mahnıları gecəsi keçirilmiş, tanınmış müğənnilərimiz bəstəkarın təzə mahnılarını ifa etmişlər. '70-80-ci illərdə Respublika paytaxtında bu cür tədbirlərin keçirilməsi artıq ənənə halını almışdı. Respublika rəhbəri Heydər Əliyevin mədəniyyətin və incəsənətin inkişafına böyük diqqət və qayğı estrada musiqisinin inkişafına da münbit şərait yaratmışdı. Həmin illərdə Azərbaycan estradasının onlarla nümayəndəsi fəxri adlara, müxtəlif dövlət mükafatlarına layiq görüldü. Onların arasında estrada simfonik orkestrinin rəhbəri bəstəkar Tofiq Əhmədov da vardı. 1977-ci ildə Azərbaycan estrada musiqisinin inkişafında xidmətlərinə görə o, xalq artisti fəxri adına layiq görüldü. '60-80-ci illər estradasında müğənnilərin ifaçılıq imkanlarına hesablanmış mahnılar üstünlük təşkil etdiyindən yüksək vokal xüsusiyyətləri ilə seçilən müğənnilərə xüsusi yer verilirdi. Öz repertuarını özü formalaşdıran müğənnilərin sayı isə barmaqla sayılacaq qədər az idi.
Azərbaycan estradasında belə müğənnilərdən söz düşəndə əlbəttə ki, yada düşən Azərbaycanın xalq artisti, müğənni bəstəkar Polad Bülbüloğlu olur. ...1976-cı ildən Dövlət Estrada Ansamblına rəhbərlik edən Polad Bülbüloğlu hələ gənc yaşlarından 1969-cu ildən Bəstəkarlar İttifaqının üzvü kimi müasir estrada musiqimizdə də öz dəstxətti ilə fərqlənməyə başlamışdır. Onun müasir estradanın ritm və harmoniyalarının milli musiqinin ahəngləri ilə sintezindən yaratdığı mahnılar təkcə Azərbaycan estradasında deyil, bütün Sovet estradasında tamamilə yeni bir istiqamət idi. Əlindən Sovet estradasında nadir səsi qeyri-adi istedadı ilə parladı. Sovet estradasının ən parlaq ulduzlarından sayılan Müslüm Maqamayev həm Azərbaycan və Sovet bəstəkarlarının, həm də özünün bəstələdiyi estrada mahnıları ilə 40 ilə yaxın öz pərəstişkarlarını sehirli səsinin cazibəsində saxlamağa müvəffəq oldu. ...70-ci illərin əvvəlində yaradılan vokal-instrumental ansambullar Azərbaycan estrada musiqisi tarixində yeni dövrün başlanğıcı oldu. Bu ansambullarda gitara və zərb alətləri ilə yanaşı, nəfəs alətləri, sintezatorlar və xalq çalğı alətlərindən də istifadə olunurdu. Boşu qaldı vokal-instrumental ansambullara. O illərdə dağılmış rock və caz qruplarının üzvlərinin yaratdığı bu ansambullar hansısa dövlət müəssisələrinin nəzdində rəsmi kollektivlər kimi fəaliyyət göstərirdilər. Bu ansambulların stili ənənəvi estradadan fərqlənirdi və əsasən gənclərə hesablanmışdı. Ona görə də bu ansambullar musiqimizdə spesifik janr hesab olunurdu. Belə ansambullardan biri də Azərbaycan Dövlət Konsert Birliyinin nəzdində yaradılmış Hicaz ansamblı idi. Bu ansamblın rəhbəri bir çox populyar estrada mahnılarının müəllifi bəstəkar Tofiq Babayev idi. Təxminən Hicazla eyni dövrdə yaradılan və Azərbaycan estrada tarixində silinməz izlər qoyan qruplardan biri də Qobustan ansamblı idi. Cəmil Əmirov, Səyavuş Kərimli kimi məşhur musiqiçilərin 1983-cü ildə yaratdığı və əsas mahnı repertuarını Akif İslamzadənin üzərində quran qrup, yenilikçi layihələri ilə ilk çıxışlarından diqqəti cəlb etdi. Gör səni yanasan, aman çəkmə dürməni, qaşa çəkmə vətməni. Çox təəssüf ki, 1986-cı ildə Akif İslamzadənin səsini itirməsi ilə bu qrup da öz fəaliyyətini dayandırdı. O illərdə populyar musiqi Sovet estradasında əsas rəsmi istiqamət sayıldığından buna nəzarət də çox ciddi idi. Təsəvvür edin ki, mahnıların musiqisini Bəstəkarlar İttifaqının üzvləri, sözlərini isə peşəkar və sınanılmış etibarlı şairlər yazmalı idi. Mahnı hazır olduqdan sonra Bəstəkarlar İttifaqının nəzdindəki bədii şurada mütləq təsdiq edilməli idi. Bütün bunlar yaradıcılıq materialına qoyulan yüksək tələbdən və sistemin müəyyən etdiyi çərçivələrdən irəli gəlir.
Belə qadağalara və senzuraya məruz kollektivlərdən biri də 1978-ci ildə Qiyamətdin Musayev tərəfindən yaradılmış Röya Vokal İnstrumental Ansambli idi. Repertuarında məhəbbət lirikasına, hiss və duyğuların ifadəsinə daha çox yer verən qrup böyük səhnəyə, televiziya ekranına çıxmaq üçün repertuarına əmək qəhrəmanlarını vəsf edən mahnılar da salmalı olurdu. ...80-ci illərin sonundan daha dəqiq desək, 1988-ci ildən başlayaraq təşkil olunan Bakı Payızı, Odlar Yurdu və s. bu kimi festivallarda ifa olunan yeni mahnılar, yeni ifaçılar, qruplar Azərbaycan estradasında yeni bir dövrün başlamasından xəbər verirdi. Azərbaycanın dövlət müstəqilliyinə düşən bu dövrdə musiqimiz yeni və uğurlu bir inkişaf mərhələsinə qədəm qoydu. Bu uğurların təməlində isə müstəqilliyimizin ilk illərində Azərbaycan mədəniyyətini və incəsənətinin ən böyük hamisi Heydər Əliyev diqqət və qayğısı dayanırdı. Hər bir istedadlı incəsənət xadimini Azərbaycanın milli sərvəti sayan Ulu Öndər zamanın axarında öz sözünü deyən, möhürünü vuran böyük sənətkarlara vaxtında və yerində dəyər verməyi bacarırdı. O, Azərbaycan musiqisində özünə məxsus dəs xətti və xidmətləri olan sənətkarlara qayğı ilə bərabər yeni nəsil istedadlı musiqiçilərin yetişməsinə də böyük diqqət yetirirdi. Bugün də Azərbaycanda həm müasir estrada musiqisi, həm də musiqinin başqa qolları, müxtəlif istiqamətləri çox uğurla inkişaf edir. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü və himayəsi ilə ölkəmiz bir çox musiqi festivallarına və müsabiqələrə ev sahibliyi edir. Ancaq bütün bunlarla bərabər tarixi ənənələrə sadiqlik və müasir musiqimizin təməlini qoymuş və onu inkişaf etdirmiş görkəmli şəxsiyyətlər də unudulmur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamları ilə Azərbaycan estrada musiqisinin yaradılmasında və inkişafında əvəzsiz xidmətləri olmuş Tofiq Əhmədovun, Rauf Hacıyevin, Emin Sabitoğlunun, Elza İbrahimovanın, Tofiq Quliyevin, Müslüm Maqamayevin, Rəşid Behbudovun yubileyləri və bu kimi neçə-neçə tədbirlər Respublika səviyyəli musiqi bayramları da çevrildi. Bugün estradamızda müxtəlif istiqamətlərin və üslubların təsiri altında yüzlərlə mahnı yaranır. Bu mahnılardan hansılarının unudulacağını, hansılarının isə incəsənətimizin klassikasına çevriləcəyini indidən demək çox çətindir. Çünki hər bir mahnının öz taleyi var və bu taleyi müəyyən edən də zamandır. Hə, bir də həyat və insanlardır. Çünki bu mahnıları yaradan da, yaşadan da, gələcək nəsillərə ötürən də bizlərik. Gələcəyimiz isə bu gündən asılıdır. Gələcəyimizin başının üstünə almış bu bəladan qurtulmaq üçün yalnız bircə yolumuz var. Birlikdə olmaq. Biz birlikdə güclüyük.